Gəncə Şəhər İcra Hakimiyyətinin və Kəpəz Bələdiyyəsinin təşkilatçılığı Gəncə İctimai İştirakçılıq Məclisinin təşəbbüsü ilə İmamzadə ziyarətgahının ərazisində yerləşən qəbristanlıqda Ümumşəhər İməcliyi keçirilib. İməcilikdə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov, Kəpəz Bələdiyyəsinin sədri Yaşar Abdullayev, Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin sədri İlham Quliyev, Kəpəz Bələdiyyəsinin sədri Yaşar Abdullayev, Gəncə İctimai İştirakçılıq Məclisinin İdarə Heyətinin sədri Müzadil Həsənov, şəhər ictimaiyyətinin nümayəndələri, könüllülər və sakinlər iştirak ediblər. İmamzada qəbristanlığı çox qədim bir tarixi vardır. Həmçinin qədimliyi ilə bağlı çox böyük bir əraziyə malikdir. Ümumilikdə qəbristanlığın ərazisi 53 hektardır. Bugün Gəncə Şəhər İcra Hakimiyyəti başçısının təşəbbüsü ilə, deməli, şəhər ictimaiyyətinin iştirakı ilə İmamzada da böyük təmizlik, abadlıq işlərlə bağlı iməcilik həyata keçirilir. Onu da diqqətinizə çatdırım ki, gələcək planlarda nəzərdə tutulur ki, qəbristanlığın ərazisinin daxili yolların asfalt örtüyünün örtülməsi, işıqlanma sisteminin qurulması, bundan əlavə qəbristanlığın sərhəd boyu hasarın çəkilməsi, məişət tullantıları qutularının qoyulması, bu kimi planlarımız var qarşıda. Onu da diqqətinizə çatdırım ki, artıq asfalt örtüyün çəkilməsindən bağlı Kəpəz Bələdiyyəsi üzvləri tərəfindən müvafiq qərarlar qəbul edib və yaxın günlərdə hissə-hissə olaraq asfalt örtüyünün vurulması işləri başlanılacaqdır. Bizim bilirsiniz, Gəncə şəhəri İctimai İştirakçılıq Məclisi var, fəaliyyət göstərir. O məclisin üzvlərlə, şəhər ictimaiyyətində müəyyən söhbətlər aparmışıq, bununla bağlı iş gedir. Və yəqin ki, yekun bir nəticəyə gəlinəndən sonra şəhər rəhbərinin tövsiyəsi də təbii ki, bu da önəmlidir. Bundan sonra bu barədə sizə məlumat verəcək və məqsədimiz bu gördüyümüz İmamzada qəbristanlığı tam bir müasir bir xiyabana çevirməkdir. İməcilik zamanı İmamzadə ziyarətgahının ərazisində yerləşən qəbristanlıqda təmizlik və abadlıq işləri həyata keçirilib. Buradakı məzarların ətrafı qurumuş alaq otlarından təmizlənib, daş, qum və torpaq qalıqları yığılaraq ərazidən kənarlaşdırılıb. 3 saat davam edən iməcilik zamanı məzarlıq ərazisində olan ağac və gül kollarına agrotexniki qulluq göstərilib. Təşəbbüsü biz pandemiyadan öncə ümumiyyətcə var idi belə bir təşəbbüs, Müzadil bəyinə var. Biz bunu təşkil etmişdik, səviskar deyilən köhnə məzarlığımızda etmişik 3 il bundan qabaq. Lakin bugün bələdiyyənin təşkil elədiyi böyük bir qüvvələr, bəli, Kəpəz bələdiyyəsinin təşkil elədiyi böyük qüvvələr qədər yox idi.